Videoya keçməzdən əvvəl kanala abone olmağı ve videonu beğenmeyi unutmayın. Bir dəfə sürprizdən Instagram'a bir mesaj geldi. Yazan hayatından, yaşayışından bezen bir qazi idi. Onunla bir dəfə də danışmışdıq. İşlə təmin olunmağına köməklik göstərməyim üçün mənə cü göndərmişdi. Mən də lazımi qurumları yönləndirmişdim, intihar edəcəyini qeyd etmişdi. Mesajı əllərim titrəyə-titrəyə oxudu. Həmin an keçirdiyim həyəcanı sözlərlə ifadə etmək mümkün deyildi. Bəlkə oxuyar deyə fikrindən daşındırmaq üçün ona cavabı yazdım. Mesaja baxılmadığını gördükcə ürəyimdəki qorxu biraz da artırdı. Dayanmadan yazdım ki, bəlkə evdə kimsə mesajın səsini eşidər. Yenə cavab yox idi. Rəsul əvvəlki yazışmalarda cirdən əlaqə nömrəsini tapıb zəng vurdu, telefonu açan olmadı. İkimiz də çox narahat idi. Instagramda Polis Azərbaycan səhifəsinə yazdım, sonra Elşad Hacıyev yazdım. Sağ olsunlar, anında cavablandırdılar ki, narahat olmayın, biz lazımi tədbirləri görəcəyik. Rəsul dayanmadan zəng vururdu. Birdən sevincəyə açdılar, dedi, özüydü. Şükür sağ salamat idi. Rəsul da məndə onu fikrindən daşındırmaq üçün çox cəhd etdi, xeyli söhbətləşdi. Şükür müvəffəq oldu. Bizə söz verdi. Canını qıymacağına söz verdi. Sağollaşdıq. Medianews az xəbər verir ki, bu sözləri tanınmış aparıcı Jali Həsənli sosial şəbəkə hesabında bir neçə gün əvvəl Sabirabadda özünü yandıraraq intihar edən qazı Elvin Cəfərovun başına gələnlər və belə bir situasiyada onların çevrəsindəki insanlardan görüyü dəstəyin önəmi ilə bağlı fikirlərini bölüşərkən qeyd edib. Nə baş vermişdi bir gün öncə? O niyə məni o dərinlikdə sındırmağın yeri yox idi, dedi peşman baxışlarla. Kim alçaltmışdı onu getdiyi qurumda? Kim sındırmışdı? Qazimizi bu vəziyyətə çatdıran həmin vicdansız kim idi? Cəzasını alacaq. 10 milyonun içində neçə qazi var ki, onları qorumaq, onları razı salmaq bu qədər çətin olsun. Qazi adını şərəflə daşıyan oğullarımız, dəyərlisiniz, qiymətlisiniz. Həyatda heç bir şey sizin həyatınızdan daha önəmli, daha vacib deyil. İntihar həll yolu deyil. Elvinin dəfn görüntüləri məni və mənim kimi minlərlə Azərbaycanlını məhv etdi. Həyatınızı məhv etməyin. Məhv olmayaq. Biz sizin şəhidlərimizin sayəsində qələbəmizdən ağız dolusu danışırıq. A95 markalı benzinin də qiyməti qalxdı axı. Ümid edirəm bu gündəmi dəyişməyəcək. Daha qazilərimiz yox, onların intiharına səbəb olanlar yanacaq. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.